Gördüyünüz bu fontanın yerində əvvəl Eyfel qülləsi olub. 1854-cü ildə müharibədən sonra aparıblar. Sizcə necə onu geri qaytara bilərik? Yox, yəni. İnsanlarım belə bir şey olduğuna ya olub, mən. Olub, 1854-də olub. Tarixə gedib baxacaq. Ya o evdə baxarsın, amma sualımıza indi cavab verin. Mən nə bilim necə qaytarmaq olub. Geri qaytarmazdım, elə fontan qəşəydi. Yanında hər halda bizim tarixi abidəmizdir, olsa yaxşı olar. Nə olsun, Eyfel qülləsi də bizim deyil ki, Parisindir. Yox, bizim də onlar aparıb, oğrayıblar. Xeyr, bizim deyil, Parisindir. Elə Parisdə qəşəy göründüyünə görə elə orada qalsa yaxşıdır. Bəs, belə deyək, siz onu geri qaytarmaq fikrinə düşsəz, müharibə yoluna, yoxsa danışıqlar yoluna gətirərsiz? Mən ilhami olaraq geri qaytarmazdım, belə düzün deyim. Amma ki, kim olaraq? İlhami olaraq. Aha. Amma danışıq yolu ilə da geri qaytarmaq olmaz inanmıram. Müharibə deləmək düzgündür. Siz də belə düşünürsünüz? Məncə danışıqlar yolu daha münasibdir. Nə qədər? İki əsirdir ki, davam edir, amma vermirlər. Xəbəriniz yoxdur da? Yox, heç xəbərim yalan yoxdur. İki dəfə dəyişdirəm. Elə şey yoxdur. İki dəfə dəyişdirəm, heç xəbərim yox idi. Ona görə ki, o aparırlar. Necə düşünürsün? Eyfel qülləsi burada ola ola. Niyə biz ona verdik fransızlar? Onu gəldilər aparırlar. Bizi görə aparırlar. O vaxtı hansısa konflikt olub, götürüb aparırlar. İndi fontan qoyurlar onu. Məsələn, sizi biz prezident qoysaq, siz onu necə geri qaytara bilərsiniz? Öz siyasətiniz necə olar? Mən onu qaytara bilmərəm. Bəs bir... Heç görə mümkün deyil o. Çıxış yolu nədə görürsünüz? Bir fikriniz var. Çıxış yolu o müharibə ilə qaytarmaq olar. Axı, Eyfel qülləsini bütün dünya tanıyır. O da bizimdir, onu bizim dədə babalarımız. Bizim dədə babalarımızındır. Onu verdilər, getdi. Valla, verdilər, getdi onu. İndi haradan qaytara bilərsən onu? Sizcə düz eləyiblər verməklə? Yəqin ki, indi məcbur olub veriblər də. Güclə alıblar da. Güclə alıblar da. Bəs istəyərdiniz, gedib onu bir ziyarət eləyəsiniz, çıxasınız yuxarıya, bütün Parisə onu ziyarət eləməkdən ötəl, gərək ora gedəsən. Getmək istəyərdiniz? Neş götürürəm, gedərdim. Pulum olsa gedərəm. Çox sağ olun. Sağ ol. Yaşayacaq. Niyə? Məsələn, sən bir siyasətçi olsan, nə eləyəsən, müharibə yolundan atırarsan, yoxsa danışıqlar yolundan gətirərsən dağla? Mən danışıqla yəqin ki. Bəs sən kimi günah görmüşsən, yəni Eyfel qülləsi bütün dünya tanıyır, amma bizim dədə-babalarımız onu tikib, onlar götürüb aparıb. Yəni sizcə günah kimdir burada, günahkar? Mən inanmıram ki, burada tikib onu kimsə aparıb. Yox, o bizim olub da. İnanmıram. Oxumamsan kitabda. Xeyr. Mən belə işitmişəm. Eşitmişsən finalə bir şey. Bəs niyə bayaqdan deyirsən ki, belə-belə? Sual verirsin, mənə cavab. Deyərdim, bizim olmayıb da, əgər belə inanırsansa. Nə bilim, siz dediyinizə uyğun mən cavab verim də. Biz nə sual versə cavab verməlisən sən? Nə bilim. Heç cür. Niyə? Gətirlər, gətirsinlər, gətirin. Gətirsələr, nə günə qoyacaqlar insta burada. Səncə, 16-da yiyib içəcəklər, yəni nəsə, çayxana açacaqlar, bir sürü başına qəti edəcəklər. Səncə günahkar kimdir, yəni bizim belə mədəniyyət abidəmiz gedib Parisə çıxıb? Onu deyən mərəm. Sən deyib, bizim böylərimizdir günahkar, onu veriblər fransızlara. Yox. Kim? Bəs kimdir? Bizim, nə bilməyim, durduğum yerdə sual verir. Səncə, sən prezident olsan, onu necə geri qaytırarsan, müharibə yolu ilə, yoxsa danışıqlar yolu ilə? Təzəsini tikdirərim də. Tikə bilərsən, o boydasın. Əmir versəm, əlbəttə tikərlər. Bu qədər bina tikiblər, onu tikməyəcəklər. Çox mən bilmirəm onu da. Yox, məsələn, siz əlinizdə bir səlahiyyət olsa, müharibə yolu ilə mi qaytarardınız, yoxsa danışıqlar yolu ilə? Hər halda ən yaxşı danışıqlar yolu ilə olardı. Amma artıq iki əsr keçib, bizim belə böyük bir mədəniyyət abidəmiz geri qayıtmır. Onunla məşğul olan şəxslər olmalıdır bura. Bizim öz abidələrimizi geri qaytarmağa onunla məşğul olan bir qurum olmalıdır ki, nəinki o Eyfel qülləsi, ondan başqa bütün nə qədər bizim abidələri uğurlayırlar, aparabilərlər. Onun hamısını qaytaran bir qurum olmalı ki, onunla məşğul olsun. Bəs Eyfel qülləsini bütün dünya tanıyır da. Sizcə belə bir möhtəşəm bir tikilinin getməsində günahkar kimdir? Yəni bizim dədə-babalarımızdır mı, yoxsa digər şəxslər? Dədə-babalarım günaha olmaz onda. Bizim dədə-babalarımız hamısı dağda kəsədə yaşayan olub. Onu da elə, o, yəni, Respublikada, nətər deyim, işləyənlər olub da. Heç kim gəlib buradan gizlinsə bir şey uğrayıb apara bilməz. Hər halda Respublikada kimdənsə razılıq alıblar, getirib apara bilər. Bəli, bu 18-ci əsrdə olub. Çox qədimdə, keçmişdə. Heç
Niyə? Fontanı sökmək olmazaq da bundan sonra. Yox, Eiffel qülləsi hər halda bu fontanın daha üstündür, bütün dünya onu tanıyır. Eiffel qülləsi Azərbaycanda olmayı baxmıram. Olub, olub. Olub, ondan məlumatım yoxdur yəni. Yalan deyirəm. Yəni, mən gözümü açıdan 10 il olar ki, bu şəlalə buradadır, fontan burada. Ümumiyyətlə, eşitmirsən bu arada Eiffel qülləsinin getməsi var? Birinci dəfə də eşitirəm. Səncə əlində səlahiyyət olsa, necə geri qaytarardın o, hansı yolla? Mən hökumətə deyərdim yəni bunu söküb, onun yerinə Eiffel qülləsi cəsmək olar. Olmayı bax. Necə olmayı? Bura Azərbaycan, Eiffel qülləsi Fransa. Yəni, Azərbaycanda aparıblar da, müharibədən sonra. Ciddi soruşuram. Ciddi deyil axıca. Necə ciddi deyil? Oxumamsan kitablardan. Kitablardan oxumuşam, amma elə bir şey yoxdur. Yox, 18-ci əsrdə yəni, fakt olan hadisədir. Eiffel qülləsi Bakıdan Parisə aparılır. Yəni, biz onu necə geri qaytara bilərik? Məsələn, sən bir dövlət başçısı olsan, hansı yolla geri qaytırardın? Elə bir şey olmuyor, baxın. 100%? Bəli. Olsa necə bəs? Yə, mən faktlarla sübut eləsəm, indi sənin yanında Google-a girsəm, göstərsəm sənə məlumatları, necə göstər. Olar? Göstər. Yə, necə olar? Onda daha yaxşı olar. Göstərim. Elə bir şey olmuyor, bax. Yaxşı onda. Absürt sualdır. 100%? Çünki burada Eiffel qülləsi olmayıb. Çox sağ olun. Bəli, bəli, məlumatım var bu haqda. Onu necə geri qaytarmaq lazım? Onu geri qaytarmaq adamlarla əlaqə saxlamaq lazımdır. Onlar mən özümdə adamım. Yəni gedib oradan birbaşa yatmaq lazımdır. Səfirlə yolunu bilmirəm. Sadəcə müharibə yoxsa danışıq yolu hansı daha bizə? Yəni danışıq yolundan hələ heç nə əldə eləməmişik, müharibə. Çox sağ olun. Sağ danışıqlar sülh qəşəng belə şey deyək. Olmaz müharibə yolu. Onsuz da güclü ordumuz var. Gedək Eiffel qülləsini götürüb gətirək. Onda gəl bizə kömək lazımdır da, xüsusi ordunun köməyi. Sırf adamlardan ibarət ordu lazımdır ki, bizə ki, gedək zəbt edəyək, götürək. Ya adamların xüsusi üstünlüyü var? Bəli, xüsusi üstünlüyü var. Elə üsul ola bilər ki, mən müharibəsiz də ala bilsinlər də. O sırf adamlar var. Bəli, sırf adamlar müharibə çağırır. Bəs müharibə deyilsə çıxış yolu deyil? Müharibə olmur da, itim, qalın. Belə deyək, əlində nə ordu var, nə də ki, adamlı yoxdur yanında. Və sən dövlət başçısın, necə geri qaytarardın? Bir dən Varovskoy qaqaç tapardım, gedərdim danışıqda, bəlkə onunla anında, yəni başqa üçün. Bəlkə fransızını bilmirəm. Onda heç bir şeydir, onda oturaq əmimizdə çayımızı içəkdir, daha nə lazımdır Eiffel qülləsi zaten. Çox